Dəyərli brend partnyorlarımız, bu videoda sizlərə izah edəcəm ki, Biznes App tətbiqi vasitəsilə bizlər komandamızda olan brend partnyorların və ya üzvlərin şəxsi və qrup ballarına necə baxa bilərik? Bunun üçün daxil oluruq Biznes App tətbiqinə. Və tətbiqə daxil olarkən belə bir bölüm var. Klikləyirik. İşarələdiyim bölümə toxunub çeşidləmə düyməsini seçirik və azalan BB-yə toxunuruq, filtr işarəsini yenə də seçirik. Və burada gördüyünüz kimi şəxsi və qrup bal bonusları yazılan bölüm var. Bizə hal-hazırda lazımdır ki, komandamızdakı brend partnyorlar və üzvlər nə qədər bal bonus toplayıblar şəxs olaraq onu izləmək. Və gördüyünüz kimi ən çox bal dövriyyəsi edən brend partnyordan ən az bal dövriyyəsi edən brend partnyora qədər bütün sıralamanı sizə verir. Və biz istəyirik ki, həmin brend partnyorların qrup bal bonuslarına keçid alaq və baxaq görək üzvlər və brend partnyorlar qrup olaraq nə qədər bal bonuslar toplayıblar və qrup BB-si olan bölümə toxunuruq və səhifəni aşağı çəkirik. Yuxarıdan aşağıya doğru səhifəni çəkdikdə bütün brend partnyorların və üzvlərin nə qədər bal bonus topladıqlarını qrup olaraq görə bilirik.